Salam dostlar, hər vaxtınız xeyir olsun. Emin Varxanov Kanada Manitoba provinsiyası Winnipeg şəhərindən. Bu gün də sizə çox maraqlı bir mövzu ətrafında danışacam və çox insanların sual verdiyi bir mövzudur ki, mən Kanadaya nə qədər pulla gəldim və yaxud da ki Mənim Kanadağa gəlmək üçün xərclərim nələr oldu, nələrə pul xərclədim, sənədləşmə nə qədər tutdu və yaxdakı ki, bu kimi ümumi məsələlər, ə, deməli, olduğum ölkədən Kanadağa gələənə qədər mənim nə qədər xərcim çıxdı və özümlə nə qədər pul gətirdim ki, kifayət eləsin. Bu barədə sizin üçün ətraflı bir video çəkəcəm və siz də zəhmət olmasa kanala abunə olaraq videoya baxın və çox insana çatmaq üçün bu bizim hər ikimizə də xeyırdır. Siz nə qədər kanala abunə olaraq videoya baxırsaz, bu da daha çox insanların qarşısına çıxardacaq videonu və nəticədə də çox insan məlumat alıb Kanada'ya gəlmək arzusunu reallaşdıra bilər. Yəni ki, sizdən asılıdır, daha çox baxış sayı, daha çox kanala abunə olaraq videoya baxmaq sayları hamımızın xeyrinədir. Əlavə olaraq kanala iyan edən dostlara təşəkkürümü bildirirəm. Siz də kanala iyanə eləmək istəyirsinizsə, həm ə, description hissəsində, həm də ki rəylərdə sizin üçün bunun linkini buraxacam. Patreon hesablarına girərək kanala kiçik iyanələrinizi eləyə bilərsiniz. Keçən videomuzu ilk başlayım sizə ki, mənim xərclərim nələr oldu və Əvvəlki videoya da baxmısınızsa bilirsiniz ki mən Malta'da olduğum müddətdən başladım sənədləri yığmağa, sənədlərin bəzilərini Azərbaycana göndərdim, Azərbaycandan Kanadaya, bəzilərini Litvadan Kanadaya və bu kimi ə, çətinliklərlə də olsa sənədlərimi göndərib Kanadaya gələ bildim. Mənim yaşayış icazəm Litvadan idi, özüm Maytada qalırdım və sənədlərimin bəziləri Azərbaycandan Kanada'ya getməli idi. Bu pandemiya ilə əlaqədar olaraq bəzi dəyişikliklər var idi universitetin sistemində. Yəni ki, sən ola bilər ki, başqa illərdə sənədi özün poçla göndərə bilərsən, amma bu pandemiya ilə əlaqədar olaraq qanunları dəyiştdirdilər. Oxuduğun universitet sənin əvəzindən həm transkripti, həm də ki oxuduğuna dair sənədi. Özləri həmin oxuyacağın universitetə göndərmək məcburiyyətində idilər və bu da mənim üçün biraz problem də olsa, vaxta alsa, əsas odur ki, alındı. Başlayaq elə -el -el -ah, ilkinci sənədləşmədən. Mən hamı bilir ki, ayal sertifikatım, dil sertifikatım olmadan Kanada'ya gəlmişəm oxumaq üçün və universitetdən ingilis dilində oxuduğumla bağlı sənəd aldım. Bu Litvabadakı Kaunas University of Technology-dən söhbət gedir. 20 evro ona xərcim çıxdı mənim. Çünki əlavə bir sənəd idi. Orda sırf standart verildiyi sənəd kimi yox, əlavə olaraq bəzi statement vermişdim ki, mən orada mənim istədiyim kimi yazılsın. Bu da ona görə 20 evro əlavə xidmət haqqı kimi məndən aldılar. 20 evro bu tutdu və daha sonra 17 evro mən poçtun xidmət haqqı var idi ki, onu Litvadan Kanada'ya sənəd göndərmək üçün hansı sənədimi? Ə, Dil sertifikatının ə, əvəz edicisini mən özüm göndərdim, onlayn olaraq portala yükləmişdim. Amma universitetdə oxumuş olduğum və məzun olmağımla bağlı olan sənədi, həm transkriptimi, həm də ki araışı Litvabadakı universitet özü birbaşa hazırladı, göndərdilər Kanadaya. Yəni ki mənim birbaşa özümdən təsdiq və tərcümə olmuş variantını götürmürdülər. Daha sonra bir dənə də sənədə də deyim sizə, mən Maltada bütün diplomlarım, sənədlərim hamısı özümlə aparmışdım Maltaya, amma Ə, mənim Azərbaycan da oxuduğum ə, yəni ki Azərbaycan neftakademiyasında oxuduğum Təh, təhsili, təsdiq edən sənədim özündə idi. Həm diplomum, tərcümə təsdiqi, həm də ki transkriptim özündə idi deyə bunu yazıb e-mailla soruşdum amma onlar dedilər ki, bizdə artıq bu yoxdur. Sən sadəcə bizə göndərə bilərsən, biz özümüz bunu ə, təsdiqini verəy və göndərəy Kanada. Bu formada ola bilər. Ona görə də mən özündəki sənədi göndərdim Bakiyə və bunun da DHL-lə bütün ə, Poçt xidmətinin hamısını DHL-lə elədim, çünki çox güvənli, çox sürətli olan bir xidmət təklif eləyirdi mənə. Başqa bir poçt xidmətlərindən də yoxlamaq istədim, amma alınmadı. Pulum getdi, vaxtım getdi, amma bunu e, götürmədilər. DPD Avropada olanlar bilirlər ki, bu poçt xidmət var, çox yararsız və heç bir düzgün xidmət təklif eləməyən bir çatdırılma şirkətidir. Sizə də məsləhət görürəm ki, əgər Avropadan sənədləşmələri həll edirsinizsə və yaxud da ki, çatdırma apar-götür işləri eləyirsənsə, DPD ilə heçcürə əm öz sənədlərinizi göndərməyin. Yəni adamlar çox məsuliyyətsizdir və sənin sənədin onlara çatdı, çatmadı, onların heç vecinədir. Sadəcə sən xidmət haqqını ödəyirsən, getsə gedəcək. Tracking eləməsən, yenə də sənə heç bir bildiriş vermirlər. Ona görə də DHL ən güvənlisi olduğu üçün mən onların xidmətindən istifadə etdim. Bunun da xidmət haqqı mən ödədim 48 evro. Maltadan Bakiyə ü 4 gün içində sənədin çatdırılması sadəcə balaca bir sənəd idi A4 formatında idi onu göndərdim Bakiyə. Daha sonra atam getdi universitetə və universitetin də xarici əlaqələr şöbəsində bunun təsdiqini elədi. Təsdiqi necə oldu? Yəni ki, universitet tərəfindən göndərilsin deyə ə, anketin içinə qoydular. Anket sealed oldu, yəni bağladılar. Onun üstünə də ki 3-4 dənə də peçat vurdular ki, yəni bu sırf universitetin özündən gedən sənəddir. Onun üçün də səhv eləmirəmsə ə, 58 biz neçəsə orada ə, dollar söhbət var idi. Yəni ə, 60 dollara yaxın da Bakıdan Mənim olduğum hazırdakı bu Winnipeg şəhərinə DHL-lə -E sənədlərim çatdırıldı və daha sonra mən keçdim növbəti sənədləri yığmağa, çünki onların ə, ən uzun vaxtı çəkən bu sənədləri idi və bunlar da olmadan mən ə, qəbulum tam olaraq sayılmırdı. Gözləyirəm ki, bütün işlərim hamısı bu tərəfdən ə, bitsin və daha sonra mən başlayım, əgər qəbul oluramsa, son qərar verilərsə, qəbul oluramsa, daha sonra başlayım ki, tibbi xidmət sənədləri var, filan, o başqa bir e, biletlər filan, hamısını ondan sonra başlayım. Və bu da beləncə oldu. Sənədlərim çatandan sonra universitet mənə e-mail yazdı, göndərdi ki, "Və sənədlərinizi almışıq, sənə 2 gün içində cavab veriləcək." Və 2 gündən sonra da mən e, tam 100% qəbulumu aldım. Ondan sonra bir az rahatlaşdım. Başladım növbətə sənədləri yığmağa. Növbətə sənədlər də nələrindən ibarət idi? Application-ın açılmaq idi. Bu nədir? Yəni ki, Kanadaya saytda ə, özün üçün bir sənəd açırsan və application-ı başlayırsan doldurmağa ki, hansı səbəblə bura gedirsən və bir çox orada sənədlər var ki, IMM sənədləri. Mən əvvəlki videolarda indi burada ə, çıxacaq, orada baxa bilərsiz ki, tələbə kimi hansı IMM sənədləri sizdən istənilir və ə, bu application-da 150 dollar ödəyəndən sonra sənədlərin hamısını ora doldurdum və təsdiq verəndən sonra gözlədim ki, onlar mənə e-mail yazsınlar ki, sənədlərim qəbul olunub və növbəti mərhələ nədən ibarətdir? Onu da deyim ki, mən əvvəlki videoda da dediyim kimi, tibbi ərzəni sağlamlıq haqqında ərizə var ki, onu hər bir klinika, poliklinikalar eləyə bilmirlər. Hər bir ölkədə xüsusi olaraq 3 və ya da ki, 2 ə həkim var ki, sırf Kanada vizası üçün Immigration Service-ə medical examination-ı keçirir və ə, xüsusi adamlar var ki, onların da saytından tapa bilərsiniz və ə, əlaqə nömrəsini götürüb gedib onlardan bu sağlamlıq haqqında araşdırma almaq üçün examination-dan keçə bilərsiniz. Bunun da ə, sənədin qiyməti nə qədər oldu? Litvada mən bunu elədim. 240 euro medical examination sənədinə pulum çıxdı. Bu sizdən asılıdır, amma mən yenə də deyirəm ki, ə məsləhət alası olsoz məndən mən bunu sizə əvəz edən medical examination sənədini hazır eləyib daha sonra application-ı təsdiq eləməyinizü dəyərdim və bir çox insanlar var ki, gözləyirlər. Əgər ə, Kanada səfirliyi onu sizdən istəyirsə, daha sonra Medical Examination verəsiz və bu vaxt alır. Mən bunu eləməmək üçün özüm elə birbaşa əvvəlcədən başladım bu ə, sənədi ə, almağa, daha sonra application açdım. Əlavə olaraq da Police Conduct Certificate var ki, onun barəsində də video çəkmişəm, baxa bilərsiniz. Police Conduct Certificate PCC sənədi, yəni sizin məhkumluq haqqında araş sənədi özü. Bunu da verməlisüz. İstənilmir, təhsil üçün istənilmir, şərt olaraq da yazılmır saytında, amma sizin göstərməyiniz daha məsləhətlidir. Məndən soruşası olsaydınız, bunu deyərdim. Bunun da qiyməti oldu 15 evro. Mən Litvadan bunu almışdım. Daha sonra növbəti bir mərhələ, bütün bunları təsdiq verəndən sonra mənə cavab gəldi ki, zəhmət olmazsa sən e, Polşa mən bunu Polşadan müraciət eləyərdim Kanada vizasına, çünki Litvada Kanada səfiriqi yox idi. E, yaxın ərazi ölkələr Polşiyaya baxdılar. Mən də ona görə Polşadan müraciətim elədim. Daha sonra mən pasportumu istədilər ki, Polşiyaya göndərim. Əgər sən ə, qəbul alırsansansa vizanı verirlər sənə, qəbul almırsansansa reject verirlər və ə, bu sənədə sənə geri göndərirlər. 17 evro mən verdim ki, poçla Litvadan ə, Polşaya göndərləsin sənədim və sənədim ora çatdıqdan sonra da yoxlanış getdi. Özümü də çağırdılar. Getdim Polşaya ki, şəklimi çəkdilər, biometrik şəkillərdir. O şəklimi çəkdilər və o o şəkildən sonra da sənədlərimi göndərdilər mənim Kanadaya. Kanadaya göndərilmə sənədinin xidmət haqqını siz özünüz vermirsiniz. VFS deyirlər, VFS Global. Onlar özləri həll edirlər. Göndərlər Kanada, əgər sən qəbul olmusansasa, yəni vizanı da verib qaytarırlar. Amma qaytaranda sənin yenə də VFS-ə getməyə ehtiyac yoxdur. Sadəcə poçtun xidmət haqqını ödəyirsən və tracking nömrəsini də verirsən olaraq poçt xidməti gedir VFS-dən sənin sənədlərini götürür və gətirir sənin özün üçün. Bunu, yəni birbaşa eləyirlər. Buna da mənim xidmət haqqı üçün ən çox pul da elə demə ola ki, sənətdəşmədə buna çıxdı 83 evro mən Polşiyadan Litvaya sənədin çatdırılması DHL xidməti ilə ə, pul verdim. Çox çıxdı çünki DPD dediyim kimi məni başıma ağrıtdı, çox get-gələ saldı, heç e, sənədimin harda olduğunu nə vaxt götürəcəkləri barədə də mənə məlumat vermədilər. Xidmətlərini dayandırdım və deyək elə yazdım ki, zəhmət olmasa bu xidmət üçün mənə təklif göndərin və daha sonra da onlar sənədi götürdülər. 2 gün içində mənə gətirib çatdırdılar. Və bundan sonra nəyə pulum çıxdı, onu da deyim sizə. Bu sənədləşmə işləri, müraciət işləri bu qədər. İndi öz özünüz hesablaya bilərsiniz ki, nə qədərdir. Çünki həm dollar, həm də evro ilə danışdım. Burada dollar dediyimdə Kanada dolları, zəhmət olmasa Amerikan dolları ilə USD ilə səfsal amayon məsələ gəldi bilet almağa. Bəli, bileti e, mən 13 evro e, Kaunastan e, Varşavaya biletimi aldım avtobus biletinə. Təyyarə üçün olan hissəsi isə necə oldu? Varşavadan Frankfurt'a, Frankfurtdan Torontoya, Torontodan da Winnipeg, mənim olduğum şəhərə. Belə bu e, uçuş xəttini nəzərə ala bilərsiniz. Bunun üçün ümumi olaraq mən 760 dollar mən biletinə pul verdim. Bu da ki, e, baqaj daxil idi. Təxminən səfərlərimdə 36 kilo baqaj daxil idi və e, salona da hər hansı 15 ya da 20 kilo baqaj var idi. Ümumi olaraq, yəni 36 kilo istifadə edirəm. Çox da yüküm yox idi mənim, çünki bir dənə sumkam var cəmi, onunla hər yerə gedib gəlirəm. Danışıqlarımı ümumiləşdirsəm, on demək istəyirəm sizə ki, zəhmət olmasa bunu nəzərə alın ki, sırf təhsil vizası üçün mənim özümən çıxan xərclərindir. Çünki orada dediyim kimi Bakıdan Bakiyə, Bakıdan nə bilim Kanadaya, Litvadan Kanadaya bu kimi 5 dənə ölkənin arasında qalaraq sənədləri get gətir elədim. Ona görə çox pulum çıxa bilər. Amma ki ümumi olaraq fix xərclər var ki, məsələn medical examination xərcidir, application fee var. Bunlar fix xərclərdir. Həmin üçün eyni olacaq. Bu bir nəfər üçün nəzərdə tutulub və təhsil müraciəti üçün digər əgər siz PNP Express Entry digər xidmətlərdən istifadə etmək isə sözbəyaxda ki o səbəblən bizə müraciət edirsiniz. Söz qiymətlər fərqli ola bilər. Bu sadəcə mənim özümün xərclərim idi. Özümlə nə qədər pul gətirdim? Bura 1700 evro ilə mən gəlmişdim bura. 1700 evroda hələ dəsa səfərləməmsə 2500 Kanada dolları həcmindədir. Çox bu gətirməmişdim özümdən çünki mənim təqaidim var idi. Ona güvənərək gəlmişdim və banka hesabı da mən qoymadım. Təqaidə olan insanlar living costu qarşılayırsa 10000 illik e, Kanada üçün təhsil növü e, ilə gələnlərə bank hesabı lazımdır 10000. Əgər sizin təqaüdünüz bunu qarşılayırsa ehtiyac yoxdur. Yox, təqaüdümüz qismən qarşılayırsa, qarşılamadığı hissəni bank hesabında göstərməyiniz məcburidir. Təqaüdümüz yoxdursa, sırf öz hesabınıza gəlirsə 10000 bank hesabını siz nəzərdə saxlamaqdasınız və buna görə də xəridlərinizi tənzimləməlisiniz. Mənim xəridlərim bu qədərdir. İndi nə qədər elədisə, öz üzrəyinizə hesablı yaza bilərsiz. Mən də baxaram ki Görə necə oldu. Hoşunuza gəldisə videonu bəyənməyi, kanala abunə olmağı, dostlarınızla paylaşmağı da unutmayın. Kanadaya gəlmək istəyən hər bir kəsə uğurlar. Əlavə olaraq da yenə də deyirəm, kanala iyanə eləyənlərə təşəkkür edirəm. İyanə eləmək istəyənlərə də ki, linki sizin üçün həm rəydə, həm də description hissəsində yerləşdirirəm. E, Keçid eləyərək iyanələrinizi eləyə bilərsiniz. Emin Velxanov Kanada'nın Manitoba provinsiyası Winnipeg şəhərindən. Özünüzə muağirət olun. Hələlik.